Və burada ən gözəl fürsət, ən gözəl fürsət bu gün Türkün əlinə düşür. Yəni nə? Biz dünya ilə bağdaşmaq üçün, azad dünyaya çıxmaq üçün və demək ki, demokrasi prosesini başlamaq üçün fürsət budur ki, bu dəfə irtica ilə şovanist əl-ələ verib sizada düşüblər. Baş gətirdi bu şovanizmindən, şovanizm gəldi bu irticatçılıqdan, şiəçilikdən, dincilikdən istifadə elədi, onu istismar elədi, 40 il yenidən bu millətlərin, insanların boynuna mindi, mallacığazları çəkdilər, çıxartdılar o toşxanalardan gətirdilər, gənim etdilər bu millətlərin canına, Azərbaycan türkünün də. İndi bu şovanizmlə irticani bu millətlər, özəlliklə Azərbaycan türkü asır tanıyır. Açıqcasını bilir ki, və bunların ikisini bir-birinin qucağına verərək ki, Azərbaycandan işğalcını çıxardı. İndi Amerika gəlib deyəcək ki, yox, çıxartmayın. Gəl, Azərbaycanlar buna təmkin etmir. Və bu günləri də, misal üçün deyirəm, mən indi bir təşkilatım və bir də bir cəbhənin başqanıyam, hə? Orada bəylərimiz və xanımlar mərhəmət buyurub deyiblər. Onda biz durub gedəcəyik demək ki, təzədən Farsın hansı bir dəstəsi ilə, mən ərz eləyim xidmətinizi, açıq deyirəm, bu tribunadan, Sabdeybədən, açıq deyirəm, olar, yəni pəhləvi sülaləsi olsun, qah müzahidləri olsun, nə bilim ki, o ilimli qanat olsun, onlar zəncir gəmirirlər, zəncir gələlər, qaydalar təzədən, bu millətlərin özəlliklə türkün, hamısı indidən hədələyirlər, o bir nəfər demir, dedi, zəv o kürt cığaz, çıxıb o da davam gətirəlməyibdir, açıq basına deyir, amma hamısının niyyəti odur, hamısının niyyəti odur, ancaq bu günləri, bu gün, görürlər ki, bunların gücü çatmayacaq. Azərbaycan bu günləri başqa durumdadır. Dünya da ayrı bir durumdadır. Amerikalılar da, Avropalılar da, əgər Balkanlar da bunu qəbul etdilərsə, gərək burada da qəbul edilər. Qafqazlar da, Sovet İttifaqında qəbul etdilərsə, burada da böyük bir millətin və başqa millətlərində. Bəli, bəluçlar da buyurdur. Türkmənlər də, demək ki, ərəblər də istəyə haqqını. Kürtlər də qayəsin, geçsin, otursun yerin. Kürtlər gələcək bizə, hocalıq eləyəcək. Yox, bizim Klaşnikovumuz var. Bizə deyirsiniz Klaşnikov, nədir? Özə bizlərə. Yox, biz demək ki, filan yerdə pişmərgəmiz var, qəndilin başında oturmuşuq. Qəndilin başında oturubsunuz ki, nə? Yox, Amerikalılarla yaxsı müzadımız var. Öldü o günlər. Gedəsiniz Mitaranın arvadını da alasınız qoltuğunuzun yanına, ondan sonra gələsiniz meydan oxuyasınız. Onlar keçibdir. Sonra bunlara şənliyəni bu taxtaraqlayacaq bir millətin varlığını, Türk millətinin varlığını qəbul etməlisiniz, öz sınırlarınıza çəkilməlisiniz, Azərbaycanın köylərinə, kətlərinə tamas allamamızı, amma Urumiyyə məsələsi də, orada kimsə, çıxıb deyək ki, bizim içimizdən kimsə, rejim alan orada mindən oyun oynayır, gətirir yönətində, qoyur və Kürt soylunu, filanı, bu millət buna getmir, bizim də əlaqələrimiz var da, bu millət buna getməyəcək. Aydın da təşəkkür edirik sizdən Sayın Əcdərbək Qarizadə. Çox ürəyimiz istəyirdik ki, geniş dizindən proqramımızı yaparaq. Amma zamanın qısa olduğundan dolayı məcburuq ki, sağollaşaq. Son olaraq tamaşaçılarımıza hər bir sözünüz varsa buyuruz. Yaşar bəy, indi yenə də təşəkkür edirəm sizin simanızda Sab TV-nin əməkdaşlarının hamısını. Yəni bizim yüzünüz bilirsiniz ki, bizim tribuna məsələsində tartışmamazlığımız var. Və daxildən də millətimiz can atır buna. Ona görə də bugün millətimiz çalışır ki, hələ bu əlaqələr yaransın. Yəni, hamı belə, Azərbaycanların təşkilatı yoxdur, filandır. Bir mərkəzlər var, de Azərbaycanlara pul verməyin, rejimdə çalan pul xəşdir, elam olunmamış bir savaş Azərbaycanın əleyhinə, Türkün əleyhinə vardır. Və burada Azərbaycanlı əli boş, ancaq millət, ancaq demək ki, toplum bu tərəfdədir. Ona görə də açıqcasına bu günləri millətimiz bağımsızlıq davası aparır. Bizim çatışmayan cəhətimiz dövlətimizin, Azərbaycan türkünün güneydə dövlətinin olmamasıdır. Dövlət olmasa, əgər bu fürsətdən, bu tarixi fürsətdən istifadə etməsək, Azərbaycan türkünün gələcəyi çox qısa olar. Heç ora getməyəcək əlbəttə, gələcək çox işıqdır. Millət demək ki, o bağımsız davasına hazırlaşır, bütün hazırlaşır özü də. Və istiqlal davası, bağımsızlıq davası, söz demək ki, onun haqqında söhbət etmək olmaz. O tartışmaya qoyula bilməz o məsələ. Yəni, Türkün bağımsızlığı, Azərbaycanın güneyində olan Türkün bağımsızlıq məsələsi bu günləri havadan, sudan, hər şeydən lazımdır. Bütün diyaloglar, bütün danışıqlar əsas bunun üstə qurulmalıdır və başqa bir fikrə çəkmək,
və ay gəlin təzədən nə deyirsiniz, va imtahan olunmuşları bir də imtahan edək, bir də gedə başımız yox deşikəsi olaq. Bunlar hamısı yanlışdır və biz də indi mənim də Sayın Yaşar bəy imkanlar daxilində sərhəd boyu mən Türkiyə Cumhuriyyəti dövlətini öz dövlətim bilirəm. Və bilirəm ki, sabah istirahatçıq dayağım odur, o millətdir, Anadolu'da yaşayan millətdir. Mən Azərbaycan Cumhuriyyəti dövlətini öz dövlətim bilirəm. Azərbaycanın qüzeyində yaşayan mənim millətim mənim dayağımdır. Bunu hamı bilir, can Təbriz deyil. Çünki bunu bilməli Anadolu'da da deyirlər. Ona görə də bu günləri biz güclü bir mövqeydəyik. Bu istiqlal davası güclü gedir. Bu millətimizin gücünə dayanır. Azərbaycan Türk milləti də o qədər güclüdür ki, bu ərəkçikləri dolduracaq. Və millətimiz də bilməlidir ki, kimsələr çıxıb deyirlər ki, ay vaxtıdır, əsarətdə olan bir millət hər bir saniyəsi, saati da onun demək, zülmü də ondan qurtarmalıdır. Azərbaycan Türkiyədə bu böyük faciədən qurtarmalıdır, gələcək millətimizindir, bizim də yolumuz qurtuluş yoludur, azadlıq yoludur, istiqlal yoludur. Təşəkkür edirəm bəy. Çox sağ olasınız, əziz tamaşaçılar, günkü qonağımız Sayın Əjdər bəy, Təğizadə, Güney Azərbaycan Demokratik Türk Birliyinin başqanı və Sırlaslar Təşkilatının sədri günləri qonağımız oldular. Təşəkkür edirik Əjdər bəydən ki, zaman ayırdılar və dostlar xatırlamalıyıq ki, hər bir fikriniz, hər bir intiqadınız, hər bir öneriniz vardır saftv.tv web saytına və yaxud saftv-nin Instagram, Telegram və Facebook-una eləyə bilərsiniz ki, yazasınız və fikirlərinizi bizdən paylaşasınız. Saftv-nin bütün əməkdaşlarının əlindən gəldiyi qədər çalışır ki, tərəfsiz bir media ola və bütün fikirləri səsləndirə. Gələn görüşlərə qədər hamınızı gözəl Allaha tapşırırıq və hamınıza uzun ömür, can sağlığı yarışırırıq. Sağ olun, sağ yaşayın.